Dəyərli izləyicilərim, sizi kanalımdan salamlayıram. Əvvəlcədən deyim ki, göz haqqınızı halal edin. Bizim evdə qonaqlar var idi, kabablar hazırladıq. Müxtəlif burada kabablar var. Quzu kababı, toyuq kababı, quyruq kababı və xan kababı. Əsasən burada mən sizə xan kababından biraz məlumat vermək istəyirəm. Hazırlanma qaydasından göstərmək istəyirəm hazırlanma qaydasını. Deməli, quzunun salatından belə bir pərdə çıxır. Yəqin ki, bütün xanımlarınız bilir. Həmən pərdəyə mən çəkilmiş əti bükürəm. Mən burada quzu ətidir çəkilmiş ət. Heç bir ədviyyatı yoxdur. Duz, istiot, soğan. Bu qaydada pərdəyə bükürəm, bir dəfə fırladıram. Yəni üst-üstdən belə fırlatmıram ki, həm pərdə çatsın bir xeyli kabab eləməyə, həm də ki, elə bir qat fırlatsanız, bax bu formada, kələm dolma formasında bir qat fırlatsanız bəs eləyir. Əsasən xan kababı ürəyi, ciyəri çəkib pərdəyə bükürlər və yaxud ciyəri tikə formada doğrayıb pərdəyə bükürlər. Mən bu dəfə çəkilmiş əti bükdüm bu pərdəyə. Və şişdə, setkada hazırlamaq olar. Əgər dəyərli xanımlar, sizlər həyət evində olmayanlarınız, yaşamayanlarınız varsa ki, hökumət evində yaşayır, həmən xanımlarımız da problem deyil. Bu formada hazırlayıb sobada bişirə bilərlər. Əgər ki, istəsəniz kabab ətri gəlsin, kabab dadı gəlsin, o da problem deyil. Yəni sobanın listinə bir dənə kömür qazın üstündə köz eləyirsiniz və sobanın listinə yerləşdirirsiniz həmən közü. Elə bil orada kababın, ətin yağı damcı düşdükcə o közlər tüstülənir və kabab ətri gəlir, dadı da elə kabab dadı olur. Yəni fərq etmir də, çox böyük fərq etmir ki, közdə bişib yoxsa duxovkada. Deməli, bütün pərdəni istifadə elədim. Pərdənin kənarlarında biraz qalın piylər var idi ki, hansı ki, onlar biraz qalın idi. Həmən hissələri kəsdim, çıxartdım. Ümumilikdə bizim burada 16 ədəd xan kababımız alındı. Bütün kababların ətini hazır eləmişəm burada. Deməli, ətin özünə, tikə ətin, quzu ətidir, düzdür, yumuşaqdır ət. Amma hər ehtimala biraz ora sirkə əlavə eləmişəm və duz istiyordu. Artıq heç bir şey əlavə etməmişəm. Yəni, limon da sıxa bilərsiniz ətin yumuşaq olmasına görə. Əvvəl biz kabab bişirəndə, məsəl üçün çox vaxt olur ki, biz onu əvvəlcədən duz istiot vururuq, soğan doğrayıb bastırma eləyirik. Amma bu dəfə elə bişirənə yaxın duzun istiotunu vurdum və sirkəsini vurdum quzunun ətinə. Gördüyünüz kimi burada bir xeyli anda soğan doğramışam. Bunu da istifadə eləyəcəm kababda. İndi özünüz görəcəksiniz. Yəni soğanı qazana yığıram, kababları bişdikcə tikə kabablardan söhbət gedir. Soğanları qazana yığıram, həm alt hissəsi, həm kababları bişdikcə aralarına soğanı yığıram. Bir xeylam soğandır burada. Daha sonra kabab hazır olduqdan sonra közün üstündə biraz saxlayırıq. O soğanlar biraz ölür, kababın soku elə bir biraz soğana dəyir. Biraz soslu olur kabablar, çox ləzzətli olur. Burada əsasən mən xan kababını sizə məlumat vermək istəyirdim, göstərmək istəyirdim. Bax, burada elə bir xan kababı hazır oldu şişdə. Görkəm bu formadadır, çox gözəl, yumuşaq, yağı damır belə, çox gözəl, həqiqətən o qədər ləzzətli bir kabab alındı. Adətən biz lülə kababı evdə hazırlaya bilmirik. İndi evdə bişən kababdan söhbət gedir də, yəni professional biz kababçı deyilik də. Ola bilir ki, lülə hazırlayanda şişdən dağılır, tökülür. Elə ən rahatı budur ki, elə lülə kabab kimi bunu pərdən arasında büküb, daha sonra bişirmək. Quzu əti yoxdursa da problem deyil. Dana ətinə biraz quyruq qatsanız, elə həmən effekti verəcək, həmən dadı verəcək. Əsas odur ki, yağlı ət olsun, yumuşaq. Kabab hazır oldu. Burada fikir verin, soğanlar, hansı ki dedimi, bol soğan. Bax, soğan da ayrı bir qabda yığdım. Kababın özü də elə soğan qarışıq bir padnosda qoymuşam. Çox ləzzətlidir. Soğan özü də bir yavanlıqdır, bir kabab dadı gəlir soğanın özündən də. Bir yerdə kababla yeyilir. Demək olar, dəyərli xanımlar, bir dənə quzudan biraz qaldı kabab. Hamısı yeyildi. Qonaqlarımız da çox bəyəndi və sonda da gözəl bir musiqi dinlədilər. Siz də dinləyin, ruhunuz dincəlsin. Sağ olun.